Bilirəm sənə birincə. Mənim bu enlə, bu boyla tanış elədiyinə görə minnətdarım, qardaş. Mən çox yerlər gəzmişəm. Vallah, bax, Asım mənim də bilir, Nazır mənim də bilir. Dünyanın hər hansını gəzirsən, gəz. Azərbaycandan gözəli yoxdur. Allahın dostu yoxdur. Ən əsas Azərbaycanın bu dağlarından yoxdur. Ona bax, ora. Hə, dağla bax, hey dağla. Gördüm, valla. Elə gözəl də erişdi. Şəlaliyə getdi. Burada qardaşlar var. Nəvi qardaşım buradadır. Bizə qulluq eləyir. Buradadır. Onun yoldaşları var. Hamısı təşəkkür edirəm. Öpürəm. Onlar mənə dostlarını qayğıya görə, hörmətə görə, bütün kəndə lirikləri salamlayıram ki, belə qulaq pərvərsiniz. Ürəyə açıq. Dayı, öpürəm səni. Təşəkkür edirəm ki, belə evlatlarım var. Fəxri mənədə. Rasim kimi evladım var, ona dəyər. Fəxri mənədə. O Qarabağ mahallında ki, o adı qoruyub saxlayıb, dəyər. Mən Asım müəllim çarın qəşək ifa edəcəyim, mən bir şeir deyəcəm. Elə Asım müəllimin o qızıl barmaqlarına deyəcəm o şeiri. Möhtərəm bir Allah rəhmət eləsin, Əli müəllim olub, Bərdə elində yaşayıb. Yazır ki, həyatın mənası yaşamaqdırsa, mənasız həyatın mənası nədir? Ay bəy atası, qəlbi istiraflı, eşqi bəlalı, sevdalı xəstənin dəvası nədir? Kövrəlmə gözlərim kimi, sızlama, ağlama gözlərim kimi. Ay Asım əllim, əsabah mənəmin qurban, mizrabı bura qardaş, danışdır simi. Çal görək, çal görək, lirik elinin havası nədir? Çal qada qalıb, çal! Məcəzə! Neler gördüm, ömrü ile heder verdim. Ben hendemi oldum derdi. Ay konaklar, yazan böyle yazıp şiir ki, daha neler görmedim ki. İnsan var ki, devleti çok. Neylesin ki tarihi yok. Sen feleğin hükmüne bak, süründünün ilan teki. Daha neler görmedim ki. Ben bu ömrü sürsem bile, bari
yarışmaram hayat ile sonluğunu. Daha neler görmedim ki, eşkosunu alsın benimle. Ona uzun ömrü versin. Meramım, niyetim bulaqdan duru. Vüqarım sarsılmaz dağlar qururu. Qolumun qüvvəti, gözümün nuru. Şərəfim, şöhrətim, şanım sanana. Sən məni yaşadan canımsan, ana. Eşk olsun, buyurun. Çoxu, tək bircə gecənin yuxusuzluğu. Operator, ananı çəkəyi yerində əyləşdi. Tək bircə gecənin yuxusuzluğu. Əvəz ola bilməz dünya malına. Təmənna bilməyən tək sənsən, ana. Tək sənsən, ana. Hey!
Atasın var.